Ölkəmizdə vaksinasiya prosesi davam edir. Bugündən etibarən isə Dövlət Turizm Agentliyinin əməkdaşlarının peyvənd olunmasına başlanılıb. Proses Əfəndiyev adına 2 saylı şəhər klinik xəstəxanasında keçirilir. Könüllü şəkildə vaksinasiya prosesinə cəlb olunan əməkdaşlar həkim müayinəsindən keçdikdən sonra peyvənd olunurlar. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev də könüllü şəkildə peyvənd olunub. Əyvah hissedirəm özümü. Bugün, ancaq bugün bizdə 120 nəfər adam, bizim Dövlət Turizm Agenti, həm aparat işçiləri, həm də bizim tabelimizdə olan müəssisələrin işçiləri buna gələcəli və vaksinasiyasını keçəcəli. Biz Dövlət Turizm Agentliyi olaraq biz bütün sənayeni çağırırıq ki, gəlsinlər və vaksinasiyasını keçsinlər. Niyə görə? Çünki əgər biz normal həyata qayıtmaq istəyiriksə, mütləq vaksinasiyasını keçməliyik. Əlbəttə ki, əgər vaksinasiya normal qaydada getsə, çox müsbət. Müsbət olacaq turizm üçün. Vaksinasiyada iştirak edən agentliyin mətbuat xidmətinin rəhbəri Kənan Quluzadə deyir ki, turizmin bərpası və inkişafı vaksinasiyasız qeyri-mümkündür. Faktik olaraq aksiya kimi keçdik biz əlbəttə ki, biz kollektiv olaraq Dövlət Turizm Agentliyinin aparatının əməkdaşları və tabiçiliyimizdə olan qurumların əməkdaşları könüllü olaraq bugünlərim vaksinasiyadan keçdik və əlbəttə ki, ilk növbədə bunu özümüz üçün elədik ki, öz sağlamlığımız üçün elədik ki, bu fərd olaraq virusla mübarizəmizi edə və əlbəttə ki, baxsa həm də bizim sənayemizə bir çağırışdır ki, turizm sənayesinin nümayəndələri də bizə qoşulsunlar, vətəndaşlarımız ümumən bizə qoşulsunlar, turizmin bərpası və inkişafı vaksinasiyasız qeyri-mümkündür. Agentliyin vaksinasiyaya qoşulan əməkdaşları da bunun sağlamlığımızla yanaşı, turizmin canlanması və təhlükəsiz səyahətlər üçün də məqsədə uyğun hesab edirlər. Vaksinasiya bəli, vurdurmuşam artıq və heç bir problem yoxdur, hələ özümü yaxşı hiss edirəm. Amma bu ümumiyyətlə düşünürəm ki, hər bir turizm işçisinin boynuna düşən bir məsuliyyətdir. Çünki bilirik ki, yaranmış vəziyyətlə əlaqədar olaraq bu turizmə təsirsiz ötüşməyib və ona görə də hər bir turizm işçisi bu vəziyyətin və pandemiyanın tezində bitməsini istəyir. Rahat bir formada gəldim bura vurdurmağa. Normal qaydasında hiss edirəm. Ümid edirəm ki, bu vaksinlərin olunması, peyvəndlənmə artıq bizim bu koronavirusla mübarizəmizdə çox faydalı olacaq və ümid edirəm tezliklə bu virusa son qoyulacaq. Dövlət Turizm Agentliyinin rəhbəri Fuad Nağıyev bildirib ki, bütün dünyada vaksinin çatışmadığı bir dövrdə Azərbaycanda vətəndaşların vaksinasiyaya cəlb edilməsi ölkə rəhbərliyinin bu sahəyə diqqətinin göstəricisidir. Fatma Zahid qızı, Faiq Həsənov, APA TV.